eyləməyin şək. Fəqət Qarabağımız indi qalıb tək. Qarabağ inləyir, fəryad eyləyir. Azad olmaq üçün bizi səsləyir. Şanın dağları qara dumandır. Xarı bülbülümün halı yamandır. Düşmənin əlində soluqdur günüm. Artıq çiçək açmır xarı bülbülüm. Şadan gəlmir azanın səsi. Duyulmur ananın lay lay nəfəsi. Muğanın beşiyi sükunətdədir. Yağı torpağında əsarətdədir. Qarabağdan üzü qara çıxmışıq. Onun bunun üstə günah yıxmışıq. Halbuki günahlar özümüzdədir. Əməllərimiz ancaq sözümüzdədir. Quruyub qəhərdən qısa qulağı. Sönüb minlər də ailə ocağı. Qoca, yaşlı, cavan qız, gəlin. Səsləyir bizləri savaşa gəlin. Otudur düzündə çapılmır atlar. Atınacaqlıdır köşkün həyatlar. Otudur düzündə həyat didərgin. Millətin əhvalı çətin və gərgin. O qızıl kərbəcər qaraldı dərddən. Namərddən çəkilər daima məhddən. Biz nə cür mərdik ki, susub yatmışıq. Tarixə yazla, vətən satmışıq. Şəhidlərin səsi göydə inləyir. Xalqımız bu səsi yavaş dinləyir. Onların qanları qalıbdır yerdə. Söylə, hansı bir də dözər bu dərdin? Gedir əldən ağ damlasın kəlbəcər, Cəbrail Zəngilanşa ötər-tər. Gəl olaq bərabər müzəffər əskər, Gəflətdə olmağın dövranı deyil, Sülhdən danışmağın zamanı deyil. Əskər paltarını geyinən oğlan, Gərək qisasını ala yağdan. Şa qaytarılıb laçın dönməsə, Düşmənin bayrağı yerə inməsə, Səsimiz yetməsə cıdır düzünə, Biz baxa bilmərik elin gözünə. Torpaq xilas olmasa yurdunun hər qarşı, Azad nəfəs almasa azadlıqdan danışma.